Allah necə də möhtəşəmdir. Qüdrətdə ucalaraq hamıdan əzəmətlidir. O öz sözü ilə göyləri və yeri yaratdı. Göylər Allahın əzəmətini bəyan edir. Göy qübbəsi əllərinin işini elan edir. Allahın yaratdığı hər bir şey yaxşıdır. Allah müxtəlif növ bitkilər və heyvanlar yaratdı. Sonra O torpaqdan ilk insanı yaratdı. Onun burnuna həyat nəfəsi üfürdü və ona həyat verdi. İlk insan Adəm adlandı. Sonra Allah qadını yaratdı ki, Adəmin arvadı və yoldaşı olsun. O Həvva adlandı. Allah kişi və qadını yaradanda onları özünə bənzər tərzdə yaratdı ki, onunla yaxın ünsiyyətdən zövq ala bilsinlər. Onlar Eden adlı gözəl bağda, Allahın huzurunda şən yaşadılar. Orada nə əzab, nə də ölüm var idi. Allah Adəmə dedi, sən bütün ağacların meyvəsindən yeyə bilərsən, amma bir ağacın meyvəsindən yeməli deyilsən. Əgər sən ondan yesən, öləcəksən. Amma bir gün şeytan Həvvanı sınağa çəkdi. Qadın həmin meyvədən yedi və ərinə də verdi. Bu biabırçı hərəkətə görə onların Allah ilə ünsiyyətləri qırıldı. Allah müqəddəsdir və günahkarlar onun huzurunda yaşaya bilməzlər. Allah Adəm və Həvvanı bağdan qovdu. Onlar Allahın sözünə qulaq asmadıqları üçün bu rüsvayçılıqdan əzab çəkdilər. Bunun nəticəsində Adəm, Həvva və onlardan törənən bütün nəsillər ağrıdan və ölümdən əzab çəkdilər. Amma Allah insanları sevməkdə davam edirdi. O artıq insanların geriyə qayıdıb onunla yaşaması üçün yol açmışdı. Kəlamda Allah insanı günahdan, rüsvayçılıqdan və layiq olduğu cəzadan xilas etmək üçün öz planını aşkar edir. Bu plana əsasən insan onunla əbədi ünsiyyətdə yaşaya bilər. Allah planının bir hissəsini İbrahim peyğəmbərə göstərmişdi. İbrahim Allaha etibar etdi və onu izzətləndirdi. Allah ona və onun vasitəsilə bütün xalqlara xeyir-dua verəcəyini vəd etdi. O, İbrahimə dəniz kənarındakı qum qədər və göydəki ulduzlar qədər çoxlu nəsil verəcəyini vəd etdi. İbrahim Allaha inandı. Allah İbrahimin imanına görə onu salih qulu saydı və insanlar onu Allahın dostu adlandırdılar. Bir gün Allah İbrahimi sınağa çəkdi. Ona etibar edib, əmrlərinə itayət edəcəyini yoxladı. O, İbrahimə dedi ki, oğlunu qurban gətirsin. İbrahim bilirdi ki, Allah bu oğul vasitəsilə ona çoxlu nəsil verəcəyini vəd edib, amma buna baxmayaraq Allaha etibar edib ona itayət etdi. Ona görə də öz oğlunu Allaha qurban kimi öldürməyə hazırlaşdı. İbrahim bıçağı qaldırdı. Amma Allah dedi, İbrahim, uşağa əl qaldırma. İndi bildim ki, məndən qorxursan və itayət etməyə hazırsan. Sonra İbrahim yaxınlıqda bir qoç gördü. Onun buynuzları kolluğa ilişmişdi. İbrahim qoçu götürüb oğlunun əvəzinə Allaha qurban gətirdi. Allah İbrahimin oğlunun yerinə qoçu verəndə insanlara olan böyük sevgisini nümayiş etdirdi. Onun sevgisi yaxşı atanın oğluna olan sevgisi kimidir. O həm də insanların yerinə öləcək son qurban barədə planını aşkar etdi. Çox-çox əvvəllər Allah peyğəmbərlərə bildirmişdi ki, Adəmin nəslinin yerinə ölmək üçün günahsız insanı bir qurban kimi göndərəcək. Həmin şəxs
onların günahını və rüsvayçılığını siləcək peyğəmbərlər bu şəxsi Məsih adlandırdılar. Onlar deyirdilər ki, insanları xilas etmək və Allahın adı ilə onlara əbədi rəhbərlik etmək üçün Allah Məsihi göndərəcək. Yüz illər öncə peyğəmbərlər Məsihin görəcəyi işlər və onun başına gələnlər barədə söyləmişlər. Davud adlı peyğəmbər bəyan etdi ki, Allah Məsihə, sən mənim oğlumsan deyəcək. Peyğəmbərlər fiziki oğulluqdan danışmırdılar. Bu, heç vaxt ola bilməzdi. Allah oğlu titulu Məsihin Allah ilə yaxın ünsiyyətini, eləcə də xilaskar və padşah kimi rolunu təsvir edir. Yeşaya adlı peyğəmbər dedi, Bakirə qız hamilə olub, oğlan doğacaq. Bu uşaq Allahın əbədi kəlamıdır. O, Bakirə qızın bətninə qoyulmuşdu ki, insan kimi doğularaq Allahı dünyaya göstərsin. Peyğəmbərlər eləcə də yazırdılar ki, Məsih Betlehemdə doğulacaq. Onlar Məsihin padşah kimi Yerusəlimə gəlişini və dostlarından biri olan Yahuda tərəfindən 30 gümüş pula satılacağını da əvvəlcədən söyləmişdilər. Peyğəmbərlər dedilər ki, Məsih öz həyatını qurban verəcək, amma Allah onu üçüncü gün ölülərdən dirildəcək. Peyğəmbərlər Məsihi insan oğlu adlandırmışdılar. Onlar demişdilər ki, o buludların üstündə Allahın hüzuruna girəcək və Allah əbədi olaraq bütün xalqlar üzərində səlahiyyəti ona verəcək. 2000 il bundan əvvəl İsa adlı bir şəxs yeryüzündə yaşamışdır. İnsanlar onun etdiyi işləri görəndə bir-birlərindən soruşdular, o Məsihdimi? Bu film İsa'nın kim olduğunu və kəlamda yazıldığı kimi onun dediklərinin və etdiklərinin bir hissəsini göstərir. Bu filmdə İsa'nın rolunu aktyor oynayır. Bunu oynamağa heç kim layiq deyil, amma film çəkilib ki, insanlar İsa'nın həyatı barədə öyrənsinlər və Allahın vəd etdiyi xeyir duaları əldə edə bilsinlər.